Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda kişi illər sonra uşaqlarının onun doğma övladları olmadığını öyrənib. Biri az xəbər verir ki, bu barədə Oxaza vəkil Aqil Layıcı danışıb. Onun sözlərinə görə Bakı məhkəmələrinin birində keçirilən proses zamanı aydın olub ki, ailənin 3 uşağından ikisinin atası evin böyük oğlunun rəqs müəllimidir. Qanuni ata illər sonra uşaqlarının şəkillərini rəqs müəlliminin fotosu ilə müqayisə edib. Bundan sonra şübhəli ata məhkəməyə müraciət edib. Məhkəmədə sübut olunub ki, iki uşağın genetik atası rəqs müəllimidir.